Sabirabad rayonu Sərxanbəyli kəndinə dəhşətli görüntülərdir. Dəhşətli məqamlardır. Həqiqətən dəhşətli məqamlardır. Deməli, Araz Həsanovun da adı çəkilir bu rayon prokurorluq əməkdaşı, müstəntiqi daha doğrusu. Doğuş zamanı iki uşaq anası dünyasını dəyişib. Baxaq. Aman bəli. Sizin Akinə Sabirabad rayonu Sərxanbəyli kəndinə Vəliyev Nurlan Əliyasov oldu. Bizim problemimiz budur ki, mənim həyat yoldaşım Günel Vəliyev və Mahir qızı hamiləlik dövrü vaxtı Sabirabad rayonu mərkəzi xəstəxanasında müalicə alırdı. Müalicə aldığı dövrdə heç bir problem olmayıb. Həkim məsləhəti ilə yəni müalicə alırdı. 6-cı ayın 20-si xəstəni həkim məsləhəti ilə yatırdırdı xəstəxanaya. 6-cı ayın 24-ü isə bizə zəng gəldi ki, xəstənin vəziyyəti yaxşıdır, qan axma başlayır. Biz də getdik xəstəxanaya, qan lazım oldu, qan gətdi Şirvan rayonundan. Nə lazım olsa elədir. Həkimə də məsləhət bildi ki, gəl aparan şəhəri, Bakı şəhərinə, yəni biz deyil də. Bizə kağıziyyat vermədilər ki, biz aparıb Bakı şəhərinə xəstəmizi. Gedəyə heç bir problem yoxdur, xəstə mənliyidir, xəstəyən məndən alın. Axşam saatlarında da, saat 4 rədənində, 5 rədənində yenə dedi ki, xəstənin verin apara Bakıya, belə halı yaxşı deyilsə, bir əziyyəti pisisə, dedi, ehtiyac yoxdur, xəstən məndən təqil olun. Yenə saat 9-10-a işləmişdi, xəstənin bizdən icazası imza atmadan belə bizdən xəbərsiz saldırı aparısı. Səhər saat 25-i, saat 7-də işləmiş aparısından çıxıb və bizə deyiblər ki, xəstənin vəziyyəti normaldır, yaxşıdır. Biz də dedik, yaxşı. Biraz keçmişdi bir-iki saat, dedik ki, saat 12 rədənində sizdən xəstəni görüşdürəcək, hazırlaşın. Biz də gözlədik, bir dosun gətdilər, dedi, hər şey yolundadır. Saat 2-yə qalmış, bizə zəng edib doktor, anama zəng elədi ki, yəni xəstə keçindi, rəhmətə getdi. Dedi, nə danışırız, yəni biz yəni, xəstə dedi ki, bir-iki saatda görüşəcək, bu nə deməkdir? 2-yə qalmış, deyirsiz ki, xəstə vəfat edib. Biz də müraciət eləmişik prokuratoriya, Sabirabad prokuratoriya işləm bağlı. Sabirabad prokuratoriyası işə baxmır, ciddi baxmır. Ekspresə verdilər, rayondan gəldi, dedilər ki, qan boğumu ilə ölüb. Sabirabad rayonunun prokuratoriyanın müstəntiqisi Araz Həsanov dedi ki, yəni qanı çox vurublar, niyə eləyiblərsə, qan boğub ölüb. Ekspresə yenə göndəriblər Bakı şəhərinə, həkimin deyib ki, 104 yolluya şəhərə. Yolluyublə Bakı şəhərinə, oradan da gəlib ki, görə qan axmayın, həkimlərin deməyinə görə qan axmayın. Yenə baxmayıblə, yenə göndərdilər Bakıya. Şəhərdən yenə gəlib, indi bizə dedə sentyabr 15-i gələcək. Biz 15-i dəfələrlə zəng vurmağa baxmayaraq, nömrə vermişdilər. Dəfələrlə zəng vurmağımıza baxmayaraq, yəni bizim telefonumuzu açmadılar. 26-sı, 27-sı ayın sentyabr ayına getdik, dedi ki, bizim yəni kağızları, analizlər, ekspresin cavabı gəlib, gəlib, deyib, bə bizə niyə məlumat vermişsiniz, ya telefonu açmışsınız, bəzi bəhanələrlə bizi yola verirlər. Deyirlər ki, bir səfərdə ekspresin cavabı başqa cürdür. 3 dəfə ekspresin cavabını dəyişdiriblər, yəni bunların pulları var deyəmən, həkimlərin pulu var deyəmən, ekspresin cavabını dəyişdirirlər, yəni biz neynəmik, biz hara müraciət edəmik, biz də sizdən kömək istəyirik ki, yəni bu işə ciddi yanaşmasını xahiş edirik. Zəhmət olmasa bizim yəni işimizə baxarız. Qaydaq deyəm. Sözün bitdiyi andır. Bu video sizin də gəlinin və uşaqların bir sujetini hazırlamışam. Sabirabad rayonunun Sərxanbəyli kəndindən də biraz əvvəl dedim sujeti təqdim edəcək iki uşaq anasının ölümü ilə bağlı həmin gəlini də göstərək. Allah rəhmət eləsin, məkanı cənnət olsun inşallah.
Bax belə, Allah rəhmət eləsin, Allah rəhmət eləsin.